Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Bir sokardı da, sokar hamısı özünü yiyir, bu ölkəni saymır. Bu ölkə daxili ermənilərdən də pis düşməndir bizim Azərbaycan millətimizə. Aydın Rəhimli 4 il müddətində Sokarın Nəqliyyat Departamentində sürücü vəzifəsində çalışıb. Təqaüd yaşı çatanda isə son iş yerindən sürücü kimi yox, maşınların yuyucu aqregatçısı kimi təqaüdə göndərilib. Hüquqlarının pozulduğunu deyən şikayetçi yerli məhkəmələrdə qalib gəlməsə də Avropa Məhkəməsində hüquqlarını bərpa edəcəyini deyir. Mən Rəhmli Aydın İdrisoğlu 52 təvəllüdən Bakıda anadan olmuşam, 47 stajla təqaüdə çıxmışam. Axırıncı 4 ilə yaxın Sokarı Nəqliyyat Departamentində işləmişəm. İşə daxil olmuşam sürücü kimi, sənədlərə qol çəkmişəm sürücü kimi. Amma ki, məni təqaüdə bıraxanda, təqaüdə bıraxır mənə deyir ki, sən yuyucu maşinist aqregatısan. Mənim əlimdə külli 150-yə yaxın psofkalar var ki, buna deyir yol vərəqələri ki, bunlar hamısı nömrələnib. Bunları gizlətmək qeyri-mümkündür. Məhkəməyə verdim. Məhkəmə, Pirallahın məhkəməsi yazır ki, sən yuyucu maşinist aqregatısan, onu işlətmək üçün gərək maşını aparasan, salasan mədənə, mədəndə sonra onu işlədəsən. Sual ortaya çıxar. Bu psofkalar deyir, sokardı da. Sokar hamısı özünü yiyir, bu ölkəni saymır. Bu ölkə daxili ermənilərdən də pis düşməndir bizim Azərbaycan millətimizə. Bu nəyə ki mənə hörmətsiz? Bu hörmətli bizim prezidentimizə də qarşı karutanəri eləyirlər. Özü bunların başında durur Sokarın Nəqliyyat Departamenti müdiri Elçin Zülfiqarov. Həm Pirallahın məhkəməsi, həm apellyasiya məhkəməsi, hər araya gəlirdilər. Məhkəmə Pirallahın məhkəmə qutarandan sonra mənə belə işarə edir ki, bunlar mənə 5000 pul verdilər. Pulları çox, prokuraturiya, hər şey pul bunlar edirlər. Sizdən xahiş edirəm ki, mənim işimi işıqlandırın. Qoy bilsinlər ki, sokarda özbaşınalıq alıb gedir. Mən tək deyirəm, bütün qaraj belə işləyir. Bunlar heç vecinə döyürlər bunlar. Bunlar hökuməti saymırlar bunlardan. Özü bunların başında Elçin Zülfiqarov durur. Hal-hazırda iş Avropa Məhkəməsindədir. Görürsən, Elçin Zülfiqarın əli orada çatacaq ki, mənim işimi qaytarsın. Xahiş edir, mənə kömək edərsiniz. Haqqı ədalatı bərpa edərsiniz.